Deməli yoldaşlar, 2 il bundan əvvəl yüksəlik müsahibəsinə düşən sualdır. Son imtahanda Dövlət İmtahan Mərkəzi bunun oxşar bir tipini izah edib. Tam olaraq şəkil bu olmasa da, sualın prinsipi, yəni yanaşması və həlli eynidir. Məsələ nədən ibarətdir? Bizə deyir ki, şəkil qalın xətlərlə sərhədlənmiş hər bir blokun rənginin ona qonşu olan blokların rəngi ilə eyni ola bilməməsi şərti ilə tamamilə rənglənsə, hansı rəngli blokların toplam sahələri ən böyük və ən kiçik olan olar? Yəni, demək istəyir, şəkildəki blokların hər biri 4 rəngdən biri ilə rənglənə bilər. Yəni, başqa bir rəng olmaz. Bax, sualı hissə-hissə analiz edək. Tutaq ki, mən bu sualı birinci dəfədir görürəm. Bilmirəm sual nə demək istəyir. Uzun bir cümlə veribdir mənə. Birinci növbədə bu tünd xətlə ayrılmış hissələr bloklardır. Bunu aydınlaşdırdıq. Ona qonşu olan blok nə deməkdir? Yəni, bu blokun bu birisi qonşusu, bu birisi qonşusu, bu birisi qonşusu. Görsən, neçə dənə qonşusu var? Bir dənə də boz qonşusu var burada. Düzdür? Qonşular bunlardır. Bunlar deyir, bununla eyni olmamalıdır, eyni rəngdə olmamalıdır. Yəni, müxtəlif rəngdə olmalıdır. Rənglərimiz də sarı, qırmızı, boz və göy rənglərdir. Aydındır mı? İndi mən nə etməliyəm? Mən qonşu olanların eyni rənglə rənglənməməsi şərti ilə rəngləməliyim. Birinci növbədə bloklarla yanaşmalıyam. Necə blokla yanaşmalıyam? Məsəl üçün, bax, götürürəm hansısa bir dənə bloku, məsələn, atıram. Bax, məsələn, burada götürürəm, deyək ki, rənglərin çoxu ilə münasibətdə olan blok. Məsələn, bax, bu blok. Bu blok həm bozla münasibətdədir, görürsən, həm mavi ilə, həm də sarı ilə. Deməli, bu boz ola bilməz, mavi ola bilməz, sarı ola bilməz. Onda bu nə ola bilər? Əlimdə olan rənglərə baxsam, bu yalnız qırmızı ola bilər. Nə ola bilər? Ancaq qırmızı ola bilər. Deməli, mən bunu qırmızı rəngə boyamalıyam. Bu olacaq qırmızı, bütöv şəkildə qırmızı olacaq. Hə, imtahanda bunu siz dəftərə çəkib Q hərfi də yaza bilərsiniz. Amma mən indi burada əlimin altında marker var deyə rahat şəkildə bunu qırmızıya boyuyuram. Sonra baxarıq nəyə? Baxarıq bu hissəyə məsələn. Bura nə rəngdə ola bilər? Qırmızı ola bilməz, boz ola bilməz, sarı ola bilməz. Mavi olacaq. Olacaq göy rəngdə. Bu getdi. Gəlirsən bura baxırsan. Bu qırmızı ilə göy ilə qonşudur, amma digərlərini bilmirsən, deyə bilmirsən, amma bunu dəqiq deyə bilərik. Bu nə rəng olar? Bura. Bura nə rəng olar? Boz olacaq. Qırmızı ilə qonşudur, sarı ilə qonşudur, mavi ilə qonşudur. Onda bura boz olacaq. İndi mən boza oxşar bir rəng tapmışam burada. Elə təsəvvür edin ki, bu boz rəngdir. Sonra baxırsan nəyə? İndi bu hissəni, bu bloku artıq deyə bilərəm. Niyə? Çünki o bozla da, mavi ilə də, qırmızı ilə. Yəni 3 dənə rənglə qonşudursa artıq özünün nə rəng olduğunu deyə bilərəm. Özünün nə rəng olmalıdır? Narıncı olmalıdır. Çünki narıncı yoxdur burada. Yəni bozla qonşudursa boz ola bilməz, qırmızı ilə qonşudursa qırmızı, mavi ilə qonşudursa mavi ola bilməz. Hə, bu bloku da artıq tapdım. Bu blok nə rəngdə olacaq? Bu blokda var. Narıncı, mavi, boz varsa bu olacaq qırmızı rəngdə. Qırmızı rəngdə olacaq. Sonra gəlirsiniz, bura baxırsınız. Bozla, qırmızı ilə, mavi ilə qonşudursa bu olacaq narıncı rəngdə. Keçək bu birisinə, buna baxaq. Qırmızı olacaq. Niyə? Narıncı, boz və mavi ilə qonşu rəngdir. Ona görə olacaq qırmızı rəngdə bura. Sonra bu biri bloklardan baxsam, hansını dəqiq deyə bilərəm? Hansını dəqiq? Bura məsələn nə rəng ola bilər? Ora boz olacaq. Boz olacaq. Nə bilirsən, bəlkə narıncı olacaq. Onu deyə bilmərik. Bunu necə deyə bilərik? Yaxud bunu. Bunu deyə bilərəm də, bunu deyə bilərəm. Bu görsənir. Nə rəngdir o? Qırmızı deyil, narıncı deyil, mavi deyil. Onda nə rəngdir o? Boz rəngdir də bura. Bura bozdur. Bura da bozdur. Bax belə, 3 dənəsi. Artıq bu xananı deyə bilərəm ki, bu xana nə rəngdədir? Narıncı rəngdədir. Boz ola bilmir, mavi ola bilmir, qırmızı olamır. Onda bu narıncı olur. Gəlik bura baxırıq. Bu nə olacaq? Qırmızı rəngdə olacaq. Qırmızı rəngdə olacaq. Yuxarısını da deyə bilərəm. Qırmızı deyil, boz deyil, narıncı deyil. Deməli, nə rəngdir? Mavi. Mavi rəng. Mavi deyirəm, göydür də, yəni. Bayaqdan mavi deyirəm. Gəlik bura. Bu da nə rəng olacaq? Boz rəng. Boz rəng. Boz rəng olacaq. Uşaqlar, indi burada bax, hər bir rəngi. Bax, qırmızı neçə dənədir? Boz neçə dənədir? Narıncı neçə dənədir və göy neçə dənədir yaza bilərik. Ola bilərdi bizdən yalnız ən çox olanı soruşar. Ola bilərdi ən az olanı. Burada indi hər ikisini soruşur. Ola bilər ki, bizə desin nə çoxdur, nə azdır. Yəni ortancıl bir yerdə. Məsəl üçün, mən burada tutalım ki, qırmızını sayıramsa 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Neçə dənədir? 15.
Bozu sayıramsa 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənədir. Başqa yoxdur. 10 dənədir. Narıncını sayıramsa narıncı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə. Sonra gəlib sayıram nəyi? Göyləri sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 dənə. Ən çox olan qırmızıdır, ən az olan bozdur. Deməli, ən çoxla ən az nə olacaq? Qırmızı ilə boz. Var elə bir variant. Bozla qırmızı. Cavabım oldu D variantı. Yoldaşlar, bu sualın izahını 2 il bundan əvvəl YouTube kanalına yerləşdirdiyim bir zal nəzarətçisi videosu var. Keçən ildə bunun izahını vermişəm. Zal nəzarətçisində daha doğrusu. Ondan əvvəlki vaxtlarda da bunun izahını mən YouTube'a yerləşdirdiyimi, dəfələrlə yerləşdirdiyimi xatırlayıram. Yəni, dediyim kimi, mənbə də nədir? İlk dəfə bu, DİM bunu yüksəliş müsabiqələrində imtahanlara salmışdı. Yəni, buna yeni sual, mürəkkəb sual, qəliz sual, belə adlarla paylaşmaqla da deyil. Yəni, rahat sualdır. Sadəcə imtahanda bunu kompüterdə eləmək biraz bizim işimizi mürəkkəbləşdirir və çox rahat da həll üsulu var və çoxdanın sualıdır. Yeni sual da deyil. Başa düşdük? Bəli, müəllim.